Kim eğer tövbe ederse, üzü Allah'a gederse, ona cennet olacak daima kismet. Bu da aslında saadet ebediyyet. Yığdığın mal kısa müddet satacak karuva kardeş. Bunu dərk eyliyesen kaş, bozalırsan da ötür yaş. Gələcək vaxt qoyacaqlar sinövün üstünə bir daş. Qalacaqsan elə çaş baş. O zaman dərk edəcəksən nə oğul var, nə də yoldaş. Nə də ki gəlməyəcək dağda o gün evdəki daşqaş. Gələcək xeyli vətəndaş vətəndə. Tutacaqlar kəfənindən, didəcəklər bədənindən ətubi hissə və hissə. Bıdı qüssə. Budur vəhşət, budur dəhşət və cəhənnəmdə olan isti hərarət səni daim alacaq ağuşuna. Sən dözəcəksən mi buna? Yox. Səbəbi vardı cılızsan və zəifsən, özünü satma həyifsən. Çoxu azla dəyişirsən, nə hərifsən. Arada başımı qaldır göyə bir eylə nəzər. Yatma bəşər gör nə qədər kure səmada düzülüb dövr eləyir. Kim bunlara əmr eləyir? Gör bu bəşər fikir eləyir ki bir toqquş sabirilə dağlar kulli və aləm yaşamaz bir nəfər adam. Deməli burada mizan var, yaradan var, açoxu evdə quran var və nişan var. Görəcəksən yağışı kimdi səpən yer üzünə, həm buludu pərdə kimi kimdi çəkən yer üzünə. Bu qədər bitkiləri kimdə ekən yer üzünə? Ətrafa bax. Nə qədər növdə çiçək var. Hərəsində özünə məxsus olan rəng və bəzək var. O çiçəkdən özünə ruzi tapan qurt və böcək var, kəpənək var. Biri istehsal edir bal, o biri qurtda ipək var. Hamısın göz görür aşkar bunları xərq edən. Nə edib dur səni badar, edəsən Allah'ı inkar. Səbəbi vardı cəhalət, yəni qəflət. Niyə sən almadın ibrət, o gedənlər nə apardı? Bu həyat sanki qatardı, səni də mindirəcəklər, eləyib sorğu sual dindirəcəklər. Deyəcəklər, cavabın ver. Bu qədər mal ki yığıbsan, hesabın ver, kitabın ver. Qalacaqsan o zaman lal, vıracaqlar o yekə boynuva qandal. Quracaqlar yekə tonqal yanacaqsan. Nə qədər mal ki yığıbsan danacaqsan. Nə qədər həqqə giribsən hamını axtaracaqsan, yıxılıb yalvaracaqsan. Öpəcəksən onların əl ayağından. Tutacaqsan balağından. Deyəcəksən ki ilahi, bu günahı eləyən mən. Bunu insan eləməzdi, nə də heyvan eləməzdi, nəyi ki mən elədim millətə şeytan eləməzdi. Çəkərək, ah, deyəcəksən məni qaytar geri Allah, eləyim nəfsini islah deyəcəklər daha keçdi. Bu ömür müddəti keçdi, bunu dünyada edəydin, əbədi nura gedəydin. Tutacaqlar o yalancı kəkülündən elə möhkəm, sürüyüb ateşə doğru atacaqlar çəkəsən qəm. Deyəcəklər sənədür daimi məskən bu cəhənnəm, bəni adam. Bunu yazdım şu əra surəsinin haqqına da etmək üçün mən. Düşünüb dərk edəsən sən və cəmiyyətlə bərabər olasan tən. Rəsulallah da buyursun, Resulallah da kıyamette buyursun, Hacı Elşen sana ehsen. Buradır hakkı diyen bendelere daimi mesken, buyurun cennete elaya müzişen. Buyurun cennete elaya müzişen. Allah kabul edesin. Çok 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 vaxtı nasıl ben inşallah.